Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi əməkdar artist Nigar Şabanova xırıqçısı ilə nişanlanıb. Bir az xəbər verir ki, nişanlısının işi ilə əlaqədar olaraq hələ ki onunla olan fotolarını paylaşmır. Lakin sənətçi sosial media hesabında nişanlısı ilə fotosunu paylaşaraq üzünü gizlədib. Onun paylaşımı izləyicilərin marağına səbəb olub. Həmin fotonu təqdim.